Türk dünyası büyük bir ailedir. Birbirimizin milli maraqlarını nəzərə alaraq, bundan sonra da qarşılıqlı dəstək və həmrəlik göstərməliyik. ...2009. ildə Naxçıvan zirvə görüşündən başlayaraq, təşkilatımız böyük inkişaf yolu keçmişdir. Türk dünyası 200 milyondan çox insanın yaşadığı geniş bir coğrafiyanı əhatə edir və böyük iqtisadi potensiala, enerji resurslarına, nəqliyyat yollarına və müasir hərbi imkanlara malikdir. Türk dünyası təkcə müstəqil Türk dövlətlərindən ibarət deyil. Onun coğrafi sərhədləri daha genişdir. Azərbaycan dövləti, xarici ölkələrdə yaşayan azərbaycanlıların hüquq və azadlığının, təhlükəsizliyinin təmin edilməsinə xüsusi diqqət verir. Biz acı taliyin hükmü ilə Azərbaycan dövlətindən ayrı düşmüş soydaşlarımızın dilimizi, ənənələrimizi, mədəniyyətimizi qoruyub saxlanması, Azərbaycançılıq ideyalarına sadiq olmaları, öz tarixi vətənləri ilə əlaqələri heç vaxt kəsilməməsi üçün səylərimizi davam etdirəcək. Türkiyə-Azərbaycan qardaşlığı birliyi xalqlarımız üçün əsas yol istiqamətidir. Bölgə üçün, dünya üçün də çox önəmli faktordur. Təhlükəsizlik, güvənlik, sabitlik, istiqrar faktorudur.